Bakışı Əmirovun ilk başladığı istiqamət Füzuli, Aşıq Abdurrahmanlı, Yuxarı Abdurrahmanlı, Aşıq Seyid Əhmədli, Korqan yaşayış məntəqələrinin işğaldan azad olunma tapşırıqları idi. Polkovnik Şükür Əmirovla bir istiqamətə döyüşə girdi. Vadaponova 40 metr istiqamətində düşmənin mövqələrini ələ keçirdi. Demək olar ki, o istiqamətdə rəhbərlik bizim milli qəhrəmanımız Şükür Həmidova tapşırılmışdı. Və birinci gün, ayın 27-si birinci gün biz düşmənin səngərinə girdik. Düşmənin Ohanyan deyir xətti, hansı ki erməni rüyalarda danışırdı ki, heç gün o həmin o səddi qıra bilməz. Düşmənin illərlə mən deyərdim ki, bütün dünya reklam etdiyi səngərlər, onların müdafiə xətləri, Ohanyan xətti, söylədiyi Ohanyan xətləri, yeraltı sığınacaqlar, onlar elə ümidlə yaşayırdı ki, belə möhkəmləndirilmiş müdafiə xəttini heç vaxt Azərbaycan Silahlı Qüvvətləri yara bilməz. Biz həmin günü, birinci günü həmin Ohanyan səddini qırdıq və düşmənin iki istiqamətdə, 40 metrə deyilən bir istiqamət vardı, bir də o su ambarı deyilən bir istiqamət var idi orada. Həmin o düşmənin o istiqamətdə olan mövqələrini ələ keçirdik. Polkovnik Həmidov Cəbrayıl Qubadlı istiqamətində hücumları davam etdirməlidir. Füzuli Xocavənd istiqamətində isə mənim istiqamətim oldu. Biz Cəbrayıla üst tutduq. Cəbrayılın mərkəz hissəsi, yəni Şürbəyli Quruq deyilən yer var. Əvvəl ermənilərin avtovazal kimi işlətdiyi yer. Cəbrayıla daxil olduq. Polkovnik Şükür Həmidov gil Cəbrayılın alınması istiqamətində hücumlarını davam etdirildi və biz hər bir saatdan, iki saatdan bir-birimizlə danışırdıq. Harada uğurlar var, harada düşmən hansısa müqavimət göstərir, o istiqamətdə biz bir-birimizə məlumat verirdik. Həmişə də danışanda hərbi qulluqçuları həvəsləndirmək üçün ancaq irəli, döyüşün, onlar qorxur, qaçır. Yəni, ermənilər barəsində qorxub qaçırlar, qorxmayın irəli. Sözləri həvəsləndirirdi, deyirdi, gülürdü. Şəxsiyyət həvəsdən düşməsin. Heç vaxt heç kim irəliləməkdən qorxmasın. Bir dənə bir şey vardı ki, əskərlərə də aslanlarım irəli, aslanlarım irəli deyərək, müraciət edərək öz əskərlərin həmişə daim bir yerdə olurdu. Cəbrayıldan Zəngilana da gedəndə rəhmətli Şükür Həmidov bir dənə sim nömrə göndərdi şoförlə, sürücüsü ilə, məğrurla. Şükür Həmidov zəng elədi ki, sənin missiyanda yəni artıq sənə heç kim qarışa bilməz. Demirdin, ağırda da niyə tapşırıq. Dağları görürsən, dedim, bəli. O dağlar sənindir, get.